halk yaratıcılığı. Ular. Akşamınız xeyir olsun istəklilər. 7 günün, 7 gecənin ayrılığından sonra xoş gördü sizləri hamılıqca. Xoş gördük hər birinizi, ağır otu batman gəl dədələr. Ağzı dualı ağ bir şey nənələr. Xanım xatın qız gəlin, elnə bir cavan comrul, məmə deyəndən pəpə yiyənə, axşamınız xeyir olsun. Süfrə salıb ad alın, dövran qurub yarayın. Yer tutub yurd elədiyimiz, binə salıb binələdiyimiz, suyundan axıb otundan güvərdiyimiz, adından sanından bəlli olduğumuz ellərimiz, obalarımız. Ulu Tanrı üstünüzdə dursun, xatadan baladan İraq olun. Amin. Qızıl bir payızımız başlayır. Gedən yayımıza, gələn payızımıza, qışımıza mərhaba. İndi evlərin, ocaqların ruzu ilə, bərəkətlə dolu vaxtıdır. Vaxtın bu məqamında heç kim neyim, necə eləyim deməz. Tanrı bol eləsin. Nəyə əl uzatsan, birə beş artdığın görərsən. Necə deyərlər, əkilən əkilib, biçilən biçilib, yığılan yığılıb. Hər şey yer veyirdi. Qışın tədariki görülüb. Düşmənin törətdikləri də, dağıtdıqları da dəf edilir. Payızın bir murad üstə gəlməyi, eləcə də tamamlamağı var. Tanrı hamınızı muradınıza çatdırsın. Muradınız hasil olsun. Amin. Obanı bir şatdı, şad yanalı, şamartı bürüyür yenə də. Payızın bu vaxtında yenə də toyların, toyxanaların içi qaynayar. Arı pətəyi kimi, hücdə bucaqda bir-birinin marığında duranların, gizli sevənlərindəki qəlbi alışar, içi ot tutar. Yenə öz yoluna düşər gün güzaranımız, novrağımız. Sarı gəlin, oyna gülüm, heyva gülü, tərəkəmə. Atlandırma, uca dağlar, ənzəli, gödək baba, Tiflisi, sarı köynək, daha hansın deyim, hava havacat bir-birinə qarışır. Ay sağ olmuş, bə insanın iç havasın, könüllərin havasın demirsən, bə iki könlün bir-birin tutmağı nədir, ay sağ olmuş, iki könül havasıdır da, deyir Tanrı da iki könlün, bir-birin tutduğu yerdədir. Tanrı yanınızda, yaxınınızda olsun. Amin. Könül könüllə konuşar, danışar, baxış-baxışla. Ən əsası budur ki, indilər daha çox yurt havasına köklüyük. Dumanlı, dumanlı, oy bizim eller. Dağlar, sende neyim kaldı? He, istəkliler, dəmir qapı dərbən düşüncəmizdə başdı. Dilimizdə bir düyün, dədəmiz Qorqudun oturuşduğu yörə. Dədə baba yer tutub yurd elədiyimiz, binə salıb binələndiyimiz, adından, sanından bəlli illər. Bəlli illərimiz.
İndi tarixçilərin söylədikləri kimi bu qədim şəhərimizin yaşı 5000 ili ötüb. Tariximizin böyük bir dövrü bu qədim yurdun adı ilə bağlıdır. Qədim tikililər, qalalar, kurqanlar, əski qəbirsanlıqlar Dərbəndin keçmişindən qalan səsdir, soraqdır. Dədə Qorqud ruhu indilərdə də Dərbəndin qanında, canında, ruhundadır. Bu ruh bir şəcərə şəklində gəlməyində hamını bir ortamda birləşdirməkdədir. Bu ruh kənd kəsək adlarında, el obada yaşamaqdadır. Yad təsiri olsa belə. Hə, Dərbəndi misal tutduq. Əxlaqı dədəmizdən gələndir dedik. Bu ruh, bu əxlaq, bu sid cəmi ellərimizə xas deyilmi, asaq olmuş. Hə, istəyirlər, qismətə hörmət də, yaxşılığa verilən qiymət də bizlərin əxlaqından, şəcərəsindən gələnlərdir. Tanrı tanımaq, haqq bilməkdir. Nədir, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq nər kişinin işidir. Düzdür. Və dönüb yaxşılığa yamanlıq eləmək nədir? Hə, bunu da gördük, özü də dönə-dönə. Apir olmuş. Bu soysuzlara elədiyimiz hörmət, yazıqlayıb yer verdiyimiz, bu yersizlər gəlib, yersiz gəldi, yerli qaç elədilər. Görünür, bu məsələmiz də başımıza gələnlərdən yaranıb. Nəsə, nə olacaq? Deyir başına gələn başmaqçı olar. Namərdə fürsət vermək imandan deyil, valla. Görün, bizlər nə deyirik? Bir ocaqda süfrəyə əyləşdinmi? Bir çimdik duz xərclədinmi, ora düz 40 gün salam verməlisən. Bu 40 gün sözü də elə belə söz gəlişi söz deyil, ha, istəyirlər. Necə digərlər, içi içalatı olan sözdür. Bir tikə çörək kəsdiyin yerə özünü ömürlük borclu bilməlisən, baş endirməlisən. Nədən ki deyiblər çörək Qurandan irəlidir. Əslində qismətinə hörmət eləmək borcundasan. Bunun da bir yozumu, bir anlamı odur ki, Tanrı mərhəmətinə naxələf çıxmaq günahlar günahıdır. Bundan haşa. Hə. Bir də söz var deyərlər, çörək kəsəni qılınç da kəsməz. Və nədir? Beləcə halallıqla ruzu qazananlardan, çörək kəsənlərdən, dost aşna qədri bilənlərdən olun istəhlilər. Vaxtı ilə yazıqlayıb qabağına çörək qoyduğumuz, Yalavac bilib doyurduğumuz, çılpaq görüb ocaq qırağına çəkdiyimiz, yersiz görüb yer elədiyimiz çərçi haylar yavaş-yavaş özlərinə yer eləyib dedilər. İndi görün sizə neynirik. Beləcə dirçəltdiyimiz zaman-zaman qənimiz kəsildilər. İş o yerə çatdı ki, yurdun Qarabağ deyilən cənnət yörələrimizi havadarlarına arxalanıb işğal elədilər. Ay sağ olmuş, bir iki sözlə deyiləsi, başa gələsi söz söhbətdirmi bu? Nəysə, ordumuz yenə də tarix yazdı. Sağlıqlar olsun, yaralarımızı tam sağaltmaq gücündəyik. İnşallah, yenə də daşı daş üstə qoyarıq, qurarıq, qurularıq. Əsas budur ki, can sağ ikən yurt verməyək düşmanı. İslam olan eşitsin bilsin can sağ iken yurt vermeyiz düşmana. İstersem uğur üsretine varsa gelsin can sağ iken yurt vermeyiz düşmana. İstersem uğur üsretine varsa gelsin can sağ iken yurt vermeyiz düşmana. Oba oba gezenlerden. Yurda dirək ozanlardan. Dadaloğludan bir yarpaq.
Qaxtı köç eylədi afşar illəri, ağır-ağır gedən illər bizimdir. Ərəb atlar yaxın eylər uzağı, uca yollar aşan yollar bizimdir. Belimizdə qılıncımız qirmani, daşı dələr mizrağımın təmrəni. Haqqımızda dövlət vermiş fərmanı, fərman padşahındır, dağlar bizimdir. Dadalı oğlu, bir gün kavga qurulur, tüfən götür, davlumbazlar vurulur. Neçə qoş yiğitlər yerə sərilir, ölən ölür, qalan sağlar bizimdir. Hə, ölənlərə rəhmət, qalanlara sağlıqlar. Şəhidlərimizin yeri uçmaq olsun. Amin. Amin. Hə, istəkillər, bu böyük vətən savaşında qanlarından, canlarından keçib düşmənə qalib gəlib, ölməzliyə qovuşanlara min rəhmət. Min rəhmət. Vətən, başın sağ olsun. Hə, ünlü şairimiz Məmməd İlqar da ulu babamız Dadalıoğlunun sözünə söykəc verib, beşin gedər, beşin qalar, o qalan beşin sağ olsun. Hə. Biz ölməyə doğulmuşuq, ay vətən, başın sağ olsun. Ululara, Mövla ucalığında olanlara min rəhmət. Hə, bu da var ki, can sağ ikən yurd verməriz düşmana. Bu söz də sözün ucalığında duranlardandır, Şenlik babamızdandır. Onu da deyək ki, Dadalıoğlu 17-ci, 18-ci əsr şeirimizin ən uca zirvəsində duran xalq ozanıdır. Gördüyünüz kimi pir olmuşun şeirlərində pozulmamış, diri, təmiz, saf bir türkçəmiz hakimdir. Pozulmamış dil nə mənədir, asaq olmuş. O mənədir ki, dilin ən təmiz, ən duru yeridir. Qarışıqlardan, bulanışıqlardan uzaq. Dadalıoğlu şeirlərində Qoç Koroğlunun güclü biləyini, Qaraca oğlanın eşq dolu, təsəvvüf düşüncəli ürəyini, Pir Sultan Abdalın haqq apab saflığını bir arada görürük. Onu da deyək ki, pir olmuşun şeirləri əsasən qoşma biçimi üstədir. Varsağı, dastanı, səmai, bir də türkülər deyilən şeir biçimləri yaradıcılığında öndədir. Qaxtı köç eylədi afşar elləri. Hə, afşar tayfaları Oğuz türkmənlərin 24 boyundan biri. Afşar elinin tarixi elə Oğuz elinin tarixidir. Qədim afşarlar dünyanı dörd dolanan bir qövmdür. Aranda dağa, dağda arana köklənib. Dəvələrinlə, dəvələrinə yüklü xurcunlarınla. Xurcunundakı bir gözündə maddi, bir gözündə mənəvi yük daşıyıblar. Adətən afşarlardan söz düşəndə, haqlarında belə deyiblər. Qonar köçər. Bu söz, qonar köçər, afşarların ömürlüyünün möhrüdür. Qonmaları ilə köçmələrinin arası bir göz qırpımı daha sağ olmuş. Bənə... Dağla aranın arası nədir ki? Cəmi cümü bir qış. Afşarların həyatı, yaşayışı, mübarizə tarixi
Oğuz Kağan dastanından bir qızıl xət kimi keçir. Bu haqda çoxlu tarixi mənbələr, yazılar, qeydlər var. Türk dünyasının ünlü alimi Farıq Sümər Afşarı geniş tədqiq eləmiş bilicilərimizdəndir. Ay sağ olmuş. Və demirsən redaksiyamızın əməkdaşı, bu yaxında itirdiyimiz çiyindaşımız, rəhmətlik Ənvər Çingizoğlunun da Afşar tayfaları ilə bağlı tədqiqatları var. Tək qalın yox, həm də qalan bir kitab bağlayıb, ruhu şad olsun. Yurt bizlərin canıdır. Yurt bizlərin canındadır. Hə... Söz sözü çəkir, arşın bizi. Sözümüzdə saxlanan tarix. Onu da deyək ki, türklər tarixi yaradıb, saxlanç kimi özündə qoruyub saxlayıb. Söz türkün tarixidir. 18-ci əsr fransız mütəfəkkiri, hüquq alimi Montesquieu-nun bir maraqlı fikri yerinə düşür. Deyir ki, Türklər tarixə 8 imperiya bəxş eləyiblər. Hələ neçəsi də tarixin yaddaşından silinib, çıxıb. O da var ki, içimizdə, çölümüzdə bədxalqlar da çoxdur. Sözümüzü, düşüncəmizi o yana bu yana çəksələr də, əlləri boşa çıxır, burunları daşa dəyir. Ey ay sağ olmuş, yada, yabancıya, yalaqlıq eləyənlərimiz də var. Çox ayıf. Elə paylarını da alırlar. Ən böyük payı elə tarix özü verir. Hə, yaşadığımız, yurd eləyib kül tökdüyümüz Afşeron yarımadasının da adı Afşaranın adındandır. Hə. Afşarandır. Afşar ellərinin uzantısıdır. Dağaran yoludur. Karvanların atlayıb keçdiyi yolların özəyidir. Özü də xəritəyə elə düşüb ki, elə bil o boyda Xəzəri dimdiyinə götürmüş quzğundur. Vaxtı ilə Xəzər dənizinə quzğun dənizi də deyiblər. Əslində Oğuzun adı ilədir. Elə quzğuna oxşarlığı da burdandır. Bir hikmətə baxın ki, Afşarın bilgisi, damğası da quzğunu qartalı ifadə edir. Dimdikli qartala oxşayan xətt. Afşarımızı abşor eləyən zəkasızlara nə deyəsən? Rəhmətli müğanna belə zəkasızlara, yad yalaqlara deyərdi. A beyinsiz, yəni beyni çönmüşlər. Uzağa niyə gedirik? Elə Abbasqulu Ağa Bakıxanov da əsərlərində Afşaronun Afşar eli olmasını yazır. Afşaron, Afşarların qışlaq yeri idi. Dağı ilə aranının arası 3 günlük at yolu idi. Tarix dönə-dönə təsdiqləyib ki, Türk xanədanlığı idi. Afşar imperiyası dövlətçilik gələnəklərimizdən gələnləri idi. Böyük dövlətçiliyimizin uzantısı idi, davamı idi. Uçsuz-bucaqsız ərazimizin özəyində idi. Nə deyəsən? Afşar xanədanlığının qurucusu Nadir Şah Afşar idi. Bir çoban oğlu idi. Adı qaynaqlarda 18-ci yüzyılın İskəndəri, Timuru, Napolyonu kimi keçirdi. Qətli də, ölümü də ayrı bir dərddir. Ayrı bir tarixdir, ay sağ olmuş. Elə yeridir ki, Bakımızın adını da sağa-sola çəkənlərin cavabını verək. Bakımızın adı hardan qaynaqlanır? Oğuz içi kimi duru tariximizdən. Çox demişik, çox deməkdə də fayda var. Bakının ad məsələsi Türk dünyasının öncül alimi Tələt Təkinin Orxan yazıları kitabında geniş izah edilir. Orxun mənbələrindəki daş üzərində olan yazılardan bu da məlum olur ki, 6 tayfa, Si, Baku, Uyğur,
Tunza, Baykulu, Edip Tayfa Birliği Sir Devleti adı altında birleşirdi. Sir halklarının birliğiydi. Düşüncemizde Şirvan bölgesinin adı da buradan doğur. Sirvan, Şirvan. Bu nedir? Bu da bir geniş izaha ihtiyacı olan tarihdir ki, zaman zaman ışıklandırmışıq. Baku, Baki, Bak, qədim Türk anlamında həm də təpələri, təpəliyi ifadə edir. Bir Bakının reliyefinə baxın. Bir yanı da Bayulku təpəliklər üstündə. Bu araşdırma Cənnətli Qiyasəddin Qeybullayevin gəldiyi nəticələrdəndir. Bəzəmə bir dodaq qaçdı. Bir gülməcə. Deyir bir gün, elə günün bu vaxtı. Şər qarışar qarışmaz, qoltuğunda saz, bir aşıq kəndə girhagirdə görür ki, bir çoban qoyunu suya töküb, yəni sulamağa. Ala çalpoy qar da düşübmüş. Çayın üzüdəki ala gül qaysaqlanıbmış. Hə, çoban da bir əldən irrey, irrey deyə-deyə qoyunu suya həvəsləndirir. Aşıq da öz ağlından çobana sataşmaq üçün Hə, kör ha döy, içəcək dana, hürreyin nədir? Söz çobanın ovucundaymış kimi dərhalca qayıdır ki. ben neyiniyim? İçində səni kimi o qədər qanmazı var ki, söz qoşalülə ovçu tüfəngi kimi açılır. Aşıq pərt-pərt istəyir ki, bir cavab versin. Boğazı elə bil kilitlənir. Nə desin, nə cavab versin? Bir bayatı zad da boyuna yetmir. Qoltuğundakı sazı deyir, elə sıxdı ki, sazın qabırğaları şaqqıldaşdı, az qaldı sınacaqdı. Üzü suluykən keçib getdi. Hə, üzü suluykən elə yerin sözüdür. Day, nə desin? Hə, Hər dərdin bir dərmanı? Min dərdin bir dərmanı. Bizlərə Tanrı əmanətidir, göz bəbəyidir. Min neyməti var bərəkətinə mərhaba. Odocaq dostumuz İlham Rəhimlinin də bu sayımıza ərmağan elədiyi, yurdun adından, Abşeronun neymətlərindən Tanrı payı olan üzümlə bağlıdır. Üzüm min dərdin dərmanıdır. Löyün-löyün üzüm növləri hamısının da ayrı-ayrı adı var. Adı nə də asaq olmuş, dadı da. Görək İlham müəllim necə deyib, eləcə də yetirək qulluğunuza. Bulaq dədə xalqımızın məişəti, etnografik zənginliyi, musiqi inciləri, söz muncuğu, daha nələr nələr barədə yüzlərlə, minlərlə maraqlı faktlar dilə gətirib. Xalqın sərbət xəzinəsinin unudulan təbərrüklərini yenidən yaddaşlarda dilimizdə göyərdib. Ulu yurdumuzun min-min illərdən üzü bəri gələn sərbətlərindən biri də əkinçilik mədəniyyətidir. Ölkəmizin bağ-bağatının xoş sorağı bütün dünyaya yayılır. Abşeronun barlı-bəhərli üzüm bağları da bu sıradadır. Müxtəlif əsrlərdə dünya tarixçiləri, eləcə də Evliya Çələbi, Adam Olyari kimi alim səyyahlar yurdumuzun əkinçiliyi, bağçılıq mədəniyyəti barədə o qədər dəyərli fikirlər söyləyiblər ki, gəl görəsən. Yazılanlardan məlum olur ki, Abşeronda Ağşanı, Qaraşanı, Sarıgilə, Xatını, Gəlin Barmağı, Qızılı, Kişmişi, Təbrizi, Möyci, Dərbəndi, Ağadayı üzüm növləri adlandı. Şirvanda Xəzri, Şirvanşahı, Çil, Beyləqani, Xan,
Kiçəmcəyi, Dişbaba, Ağşiray, Şəkəri, Dəvəgözü, Ağru, Quşürəyi, Mərəndi, Sağı. Naxçıvan bölgəsində əskəri, xərci, xala, misqali, Ağa Görməz, Xəlilli, Şəkərbirə, Hüseyni, Mərməri, Bəndə, Şəfai, Molla Əhmədi, Şaqançar, Arnağırna, Gülyabi, Naxşabi, Arazbari, Növrəz, Şahani, Yaqubi, Gəncə, neçə-neçə adlarda ağ, qara, qırmızı, mur üzümlər yetişdirilib. Asaq olmuş, saymaqla sona çatdırmaq mı olur? 17-ci əsrdə yaşamış Hollanda alimi, səyyah Jan Janssen Citreik 3 səyahət kitabında yazır ki, Fransadakı Kavarni üzüm sortu Apşerondan aparılmış qara şanıtingi əsasında yetişdirilir. Ata babalarımız təbiət hadisələri ilə, bitkilərlə, quşlarla, bir baxımda fəsillərin necə keçəcəyini bilərdilər. İlham müəllimin dediklərindən. Meşə zoğalının və zirincin bol bəhər gətirməsi, palıdın çoxluca qoza tökməsi, qışın sərt keçəcəyini bildirir. Aprel ayında toz ağacından daha çox şıra axırsa, deməli yay yağmurlu olacaq. Hə, cincilimin çiçəkləri səhər-səhər açmırsa, bu yağış yağacağından xəbər verir. Görə, albalı ağacı yarpağını tam tökməyibsə, qışın soyuq havası uzun çəkməz. Leyləyin, ala qarğanın öz yuvalarını ağacın başında qurması qışın soyuq. Ağacın iç tərəfində, ortasında qurması isə mülayim keçəcəyindən sonra. Hə, payızda durnalar isti ölkələrə uçanda babalarımız səpinə, yazda geri qayıdanda şuma başlardılar. Durna qatarı yüksəkdən uçursa, bu qışın mülayim keçəcəyindən. Alçaqdan köç edirsə, qışın tez və sərt gələcəyindən xəbər verir. Dünyanın min bir sirri varsa, insanoğlu min birin də bilir. Başqa cür yaşamaq mı olar? Hey, kökə köməcə bağlılığımız itməsin. Və nədir? Beləcə vaxtın vədənin yetdisində ayrılırıq sizlərdən. Bir də yetdi ötdüdə inşallah görüşərik. İnşallah. Hamınızı o bir gözə görünməzə ismarlayırıq. Bu dəfə də yığnağımızın söz sovunu qələmə alan, əriş arğacın tutan, söz sovun düzüb qoşan Tahir Talıblıdır. Sizlərə yetirənlərsə biz olduq. Səidə xanım Fərhad. Bir də Səməd bəy Yusuf canlı. Bəzəyin düzəyinsə eləyən Gülşən xanım oldu. Bir sağ olun. Sağlıqla qalın.